Qarabağda ən vacib yollardan biri sayılan Qırmızı Bazar Şuşa yolu ilə bağlı xəbər var. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, yol yerli qanunsuz birləşmələrin nəzarətindən alınaraq Rusiya sülhməramlı missiyasının nəzarəti altına keçəcək. Beləliklə, yolda hərəkət qrafikini yalnız Rusiyalı hərbçilər tənzimləyəcək. Bununla da Azərbaycan ordusunun Xocavənd rayonunun Qırmızı Bazar kəndi ilə Şuşa şəhəri arasındakı yoldan daha intensiv istifadə etməsinə şərait yaranacaq. Qeyd edək ki, Azərbaycan qarşısında məğlubiyyət Ermənistanı sanki hissələrə parçalayıb. Bu ölkədə yaxın gələcəkdə siyasi sabitliyin yaranacağı gözlənilmir. Əlavə olaraq bildirək ki, Ermənistan mətbuatı Azərbaycanın bu ölkə qarşısında 3 şərt qoyduğunu yazır. Güya yalnız bundan sonra əsirlərin qaytarılması müzakirə oluna bilər. Ermənistan da Azərbaycanın 3 şərt irəli sürdüyünü iddia edir. Bunlar, Ermənistan qüvvələrinin Qarabağ ərazisindən çıxarılması, əlavə ərazilərin güzəşdi və Şuşaya gedən Qırmızı Bazar yolunun Azərbaycanın nəzarətinə verilməsidir.